Ötən gün həbs edilən Azərxalça Açıq Səhəndar Cəmiyyətinin İdarə Heyətinin sədri Vidadi Muradovun oğlu Səbail rayon polis idarəsinin rəisi vəzifəsini icra edən Cavid Muradov tutduğu vəzifədən istifa verib. Onun istifa ərizəsini Daxil İşlər Naziri Vilayət Eyvazova təqdim etdiyi bildirilir. Daxil İşlər Nazirliyindən verilən məlumata görə isə hələlik bununla bağlı rəsmi açıqlama yoxdur.